Britanya'da model Abby Classy. Abby Classy. Model. Kaşak kız böyle böyle gezir. İzrat tamaşısında değil. Derçe, der, ne der, gör ne der, der, ne der. Bir üç tane namalum uçan abiye, yani o dünyadan gelenler. He. Magistral yolda benim avtomobilimi deyir, düşmüşler dalıcan. Ceyradi deyir bir şey gördüm. Güneşin batmasına çok az kalmıştı, parlak təbii ışığı yok idi. Küçə ışıqları hələ yanmamışdı. Ancaq mən bu biraz maşın... romantikləşdirir bu abi. Küçə ışıqları hələ yanmamışdı. Ancaq mən maşının üstündə üç uzun sov ışıq obyekti. Balaca uzun sov biraz yaxşı çıxmadı. Üç uzun sov ışıq obyekti. Balaca bir evin küncündə dirsəklənərək Külək əsirdi, ayala. Model işıq saçan obyektlərin bir müddət avtomobilin arxasına yaxınlaşaraq hərəkət etdiyini iddia edir. Baba biri var, başqa planetdə nə fərqi var? Abbi. Abbi var, yox deyir ki, zaten biri var, Abbi. O şeydə deyir ki, kombatda biri çıxır, Abbi. Bir diyan da, Abbi, Abbi. Söhbət bunun dalınca düşənlərdən gedir. O özü kimdir? Onlar kim idi? Bu hələ olan kim idi? Bu şeydə qalsak edilmək. Adam bizdə yoxdur. Aydın. Bu pasportu da oldu, hələ araşdırıcı olan bir yer. Ümumiyyətlə, həqiqət bir dənə burasındadır ki, belə bu planet, yat planetlər, nə bilim o şun, Farelkalar, Marelkalar, ancaq Amerikada, İngiltərədə, nə bilim, et bu tərəflər gəlmir. Bak, niyə bizdə yoxdur? Niyə var? Arada bizdə də olur. Deməli bu Tarelka, bunların öz kuklasından uçur. Bəli. Çıxır yuxarı, bir-birin güdürlər, nə bilim, qızı oğlan, güdür oğlan. Dünyada yayılır ki, belə bir şey. Çox mərfətsiz, ləqətsiz. Çox mərfətsiz. Deyir, bunlar zay məhsul. Adi qız imiş. Abi kızım, tapdı. Abi kızım, tapdı.